İblis. O böyük ad ne qədər calibi heyrət. Hər ölkədə, hər dildə anılmaqda o şöhrət. Hər qülbədə, kaşanədə, viranədə iblis. Hər kəbədə, bütxanədə, meyxanədə iblis. Hər kəs bəni dinlər, fəqət eylər yenə nifrət. Hər kəs bəni aciz qul ikən bəstərə davət. Lakin məni təhqir edən ey əbləh miskin, olduqca müsəllət sana bil nəfs iləyimin, pəncəmdə dəmadəm əzilib qıvrılacaqsın. Daim ayaq altında sönüb məhv olacaqsın. Mən sizdə əmin ol. Əmin ol, sizə rəhbərliyə edən var, qan püskürən, atəş savuran kinli krallar, şahlar, ulu xaqanlar, o çılğın dərəbəylər, altın və qadın düşkünü divanə bəbəylər, min hilə quran tülki siyasilər, o hər an məzhəb çıxaran, yol ayıran xadim ədyan. Onlarda bütün fitnə və şər, zülm xəyanət. Onlar duruyorkən bəni təhqirə nə hacət? Onlar, əvət onlar sizi göynətməyə kafi, kafi sizi qəhr etməyə, məhv etməyə kafi. Mən tərk edərim sizləri əl-an. Nəmə lazım? Heçdən gələrək heçliyə olmaq dayım azim. İblis nədir? Cümlə xəyanətlərə bahis. Ya hər kəsə xain olan insan nədir? İblis.